Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı. Yaşasın Azərbaycan dövləti. Qazağın işğal olunmuş 7 kəndi ilə bağlı açıqlama. Qazağın 7 kəndinin Azərbaycana qaytarılması sazişin əsas bəndlərindən biridir. Türkiyə prezidenti də şəxsən bildirib ki, həmin kəndlər Azərbaycan ərazisidir və geri qaytarılmalıdır. Yeni Sabahı xəbər verir ki, bu sözləri Qabil Hüseynli bildirib. O deyib ki, həmin ərazilər yüksək strateji əhəmiyyətə malikdir. Oradan böyük bir yol keçir. Həmin yolda 7 kənd də geri qaytarılacaq. Qazağın 7 kəndi Laçın üçün müəyyən olmuş zamanda geri qaytarılmalıdır. Ermənilər aranı qatmağa çalışırlar. Bu səbəbdən daha ehmalca hərəkət edirik. Onsuz da 7 kənd də nə erməni yaşayır, nə azərbaycanlı. Ermənilər oranı xarabalığa çeviriblər. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı.